İkine ad günü keçirən Asil Əlizadə sanki son zamanlar insanlardan uzaq düşüb. Bu yaxınlarda pələnglə fotolarını paylaşan Asil bu dəfə başqa bir yırtıcı heyvanla görüntülənib. Gənc ifaçı İstanbulda ayı balası ilə çəkdirdiyi fotolarını Instagram hesabında paylaşıb. Asil paylaşımına Fransalı dünya şöhrətli yazıcı Anatol France'ın insan ruhunun bir parçası heyvan sevgisini dadana qədər oyanmaz aforizmli şərh yazıb. Fotoda ayı balasının müğənninin qolunu dişlədiyi də əks olunub. Xoşbəxtlikdən bala ayının dişlərinin olmaması müğənninin xəsarət almamasına səbəb olub.